Bu gün cari və əvəlliklərin məzunları üçün 2-ci və 3-cü ixtisas qrupları üzrə qəbul imtahanları keçirilib. İmtahanlar Respublikanın 35 şəhər və rayonunda keçirilib. Şəkidə 1349 nəfər biliyini sınayıb. İmtahanların keçirilməsi üçün 6 inzibati bina ayrılıb. İmtahanların gedişatını 148 nəzarətçi müəllim izləyib. Xatırladaq ki, imtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 164 imtahan binası, 2877 imtahan zalı Bizim binə üzrə 240 abituriyent bu binada imtahan verməli idi. Onlardan 11 nəfəri ümumiyyətlə imtahana gəlməyib. Bütün gigiyenik qaydaları əməl olunub. Hər bir abituriyentin maskası, əl disinfektantı və temperaturu ölçülüb bina daxilinə buraxılıb. Temperatur hərarəti yüksək olan abituriyentlə rastlaşmamışıq. Maksimum ən yüksək hərarəti olan 36.7 olub. Qalan gələn abituriyentlərin hamısının özləri imtahanda iştirak etməyiblər. Hamısının sənədə qaydasında gəlib və imtahanda öz qaydasında vaxtında başlamışıq.